Göyçay rayonunda yangın hadisesi baş verib. Hadisə ötən gün akşam saat 19:00 radələrində Göyçayın Qaraxıdır kəndində qeydə alınıb. Kənd sakini Əliyar Abdullayevə məxsus 2 mərtəbəli 6 otaqlı evdə baş verən yangının söndürülməsi üçün əraziyə Fövqəladə Hallar Nazirliyinin Göyçay Dövlət Yangından Mühafizə hissəsinin 2 yangın söndürən maşını və canlı qüvvəsi cəlb olunub. Hadisə zamanı ümumi sahəsi 480 kvadrat metr olan evin 56 kvadrat metrli hissəsi yanıb, qalan hissəsi yangın söndürənlər tərəfindən alovdan mühafizə edilib. Hadisə zamanı mənzilin birinci mərtəbəsində dayanmış ev sahibinə məxsus 09BC190 dövlət nömrə nişanlı BAZ 2106 markalı minik avtomobili yanaraq yararsız hala düşüb. Məlumata görə yangın zamanı ailə üzvləri evdə olmayıb. Hadisə barədə yangından mühafizə hissəsinə qonşular məlumat veriblər. İlkin ehtimala görə evin alt hissəsindəki minik avtomobili qısa qapanma nəticəsində yanıb və alov tədricən mənzilə keçib. Hadisə zamanı xəsarət alan olmayıb. Faktla bağlı araşdırma aparılır. Kübra Bayramova, Cabir Məmmədov, Səs TV, Göyçay.